الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته Deməli, qardaşlar, biz Uca Allahın müvəffəqiyyəti ilə qəlblərin islahı haqqında hədisləri oxumağa davam edirik. Bugün üçüncü hədisimizdir. Başlıq olaraq şeyx buyurub ki, şeyx qoyub ki, Şeyx Abdurazaq Əl-Bədr Hafizəhullah, Əl-Qulub Əniyə. Qəlblər deyir, qablar kimidir. Qəlblər qablardır. Ənəbi İnəbətəl-Xavləni radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Yəni, bu rivayəti Peyğəmbər sallallahu aleyhi və səlləmə qədər nəyir? Qaldırır. Deyir ki, İnnə lilləhi əniyyətən min əhlil ard və əniyyəti rabbikum qulubu ibadi salihin. Həqiqətən deyir, Allahın yer əhlindən olan qabları vardır. Allahın yer əhlindən olan qabları vardır və sizin Rəbbinizin deyir qabları salih qulların qəlbləridir. Salih qulların qəlbləridir. Və əhəbbuhə iləyhi əliyənuhə və əraqquhə. Və bu qəlblərin içərisindən Allaha ən sevimli olanı, ən yumşaq olanı, ən həssas olanı, incə olanıdır. Bu hədisi Ət-Tabarani rivayət edir fi Mu'cəmül-Kəbir. Hafizəl-İraqi deyir ki, bu hədis haqqında deyir bunu Ət-Tabarani ceyyid isnadla rivayət edib. Yəni yaxşı isnadla. Məqbuldur. Və Heysəmi də deyib ki, isnadun həsən. Yəni bunun isnadı, bu hədisin isnadı həsəndir. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm qəlbləri qablara bənzədir. İnsanların qəlblərini qablara bənzədir. Bu deyir, qəlblərin də halı nə üçün istifadə olunursa ona uyğundur. Qablara bənzədilir və nə üçün istifadə olunursa deyək ki, ona görə də dəyər qazanır. Və deyir, belə bir misal var ki, kullu inəin billədi fihi yandah. Hər bir qab öz içindəkini sızdırar. Yaxşı insanların, əbrarların deyir, qəlblərində xeyir var, yaxşılıq var. Ona görə onların qəlblərindən çölə nə çıxır? Yaxşılıq və xeyir çıxır. Və qaynayır yəni o qəlblər və o qəlblərdən xeyir və yaxşılıq çıxır. Necə ki, o qazanlar qaynayanda içindəkini çölə çıxardır. Qəlblər də yaxşıdırsa xeyri çıxardır, yaxşılığı çıxardır. Yox, əgər qəlblər facir qəlblərdirsə, günahkar qəlblərdirsə, bu zaman onlardan nə çıxır? Asiliklər, günahlar üzə çıxır. Məlik ibn Dinar, rahimeullah deyir ki, yaxşı insanların deyir, qəlbləri, çox vaxt deyir insanlar, mən yaxşı insanım, qəlbim təmizdir, qəlblər. Bu hədislər nədir? Onlar üçün bir hüccətdir də. Yəni ki, iddia ilə deyil. Bax, Məlik ibn Dinar rahimeullah deyir ki, yaxşı insanların qəlbləri deyir, xeyir əməllərlə qaynayır. Günahkarların qəlbləri isə deyir, günahlarla qaynayır. Allah sizin məqsədlərinizi, sizin himmələrinizi görür. Siz nəyə önəm verirsiniz, nə istəyirsiniz, onları deyir, görür, bilir. Siz də deyir, Allah sizə rəhm eləsin. Siz deyir, öz himmələrinizə siz də baxın. Baxın, görün sizin qəlbiniz nə istəyir. Qəlbinizdə nə qaynayır, nə daşacaq. Çünki Allah subhanahu wa ta'ala sizin qəlbinizi görür. Həmçinin Abdullah ibn Məlik rahimahullah deyir ki, Allahın yer üzərində qabları var və o qablardan ancaq dözümlü, saf və yumuşaq olanlardan qəbul edir. Onlar da deyir, o sərt olan, dözümlü olan Allaha itayətlərdə olanlardır. Allaha itayətlərdə dözümlü olan qəlblərdir. Və incə olanlar da deyir, Allahı zikr edənlərdir. Allaha zikr edərkən incə olanlardır. Və saf da deyir, olan odur ki,
bütün pisliklərdən, kirlərdən, bütün xəstəliklərdən nədir? Təmizdir, saflanır. Peyğəmbər sallallahu aleyhi ve sellem deməsinə gəldikdə وَحَبُّهَا اِلَيْهِ أَلْيَنُهَا وَرَقُّهَا və Allaha ən sevimli olan, yəni o qəlblərin içərisində Allaha ən sevimli olanı da yumuşaq olanıdır, saf olanıdır. Çünki deyir, bu saflıq, bu təmizlik, bu yumuşaqlıq elə bir şeydir ki, deyir, saf bir güzgü kimidir. Əgər saf olarsa, təmiz olarsa, qəbul eləyər və eyni cürdə göstərər. Təsəvvür edin ki, bir kirri, paslı, üstü örtülü bir güzgü, o nə qəbul eləyə bilər ki, nə də göstərsin, düzdür? Heç nə göstərməz. Orada heç bir şey sən olduğu kimi doğru görə bilməzsən. Amma o vaxt ki, o güzgü təmiz olar, saf olar, nə var onu göstərər. Ona görə də Allah Subhanahu wa Taala da saf qəlblərdən qəbul edir və Allah üçün ən sevimli olanı saf qəlblərdir, təmiz qəlblərdir. Və sonra daha mühüm olanı fikir verir ki, dilin hərəkəti qəlbdə olana dəlalət eləyir. Qəlbdə olan xeyir və şər nəticədə gəlir, dildə üzə çıxır. Allah Teala deyir, Quran-ı Kerimdə buyurur ki, وَلَتَعْرِفَنَّهُمْ فِي لَحْنِ الْقَوْلِ Sən deyir, onları danışıq tərzlərindən mütləq tanıyacaqsan. Muhammed surəsi 30-cu ayə. Bu da nə deməkdir? Dil elə bir şeydir ki, danışıq elə bir şeydir ki, mütləq ki, qəlbdə olanı nə vaxtsa üzə çıxardır. Üzə çıxardır qəlbdə olanı. Və onun hər hansı bir dil sürüşməsindən, hər hansı bir fikirli olaraq dediyi sözlərdə, nə qədər özünü qorusa da ki, qəlbində o gizlətdiyini üzə çıxartmasın, nə vaxtsa üzə çıxır. Çünki deyir, qəlblər bir qazan kimi dedikdə düzdür, qəlblər deyir, qablar kimidir. Dil də deyir, onun çömçəsi kimidir. O qazandan nə edir? Bir-bir çıxardır çölə hər şeyi. İstəyir bu xeyir olsun, istəyir şər. Yahya bin Muaz rahimehullah deyir ki, "Əl-qulubu kəl-quduri fis-sudur." Qəlblər deyir, sinələrdə olan qazanlar kimidir, deyir. Qəlblər sinələrdə olan qazanlar kimidir. İçində nə varsa, onunla bərabər qaynayır və dillər onu nə edir? Bir qaşıq kimi, bir çömçə kimi onu çıxardır. Dil də o qaynayan qəlbdən nə edir? Bir çömçə kimi onun içində olanı çölə çıxardır. Sən deyir, bir insana deyir, bax, qiymət vermək istəyirsənsə, bir insana kiməsə, gözdə hətta deyir, o danışsın, danışmağa başlasın. Sən ondan deyir, nəyinə? Gözdə o danışsın və onun deyir, dili qəlbində olanı bir-bir çömçəliyib çıxaracaq çölə. Sən də onu tanıyasın. O qəlbində olan şirin bir şeydir, yoxsa turşdur, yoxsa tuzludur, acıdır, nə varsa qəlbində, dili çömçəliyib çıxaracaq, deyir, çölə. Və beləcə, sən deyir, onun qəlbinin dadını, onun qəlbindəkini, onun dili ilə dadacaqsan. Sən deyir, onun qəlbindəkini, onun dili ilə dadacaqsan. Yəni, o öz dili ilə sənə öz qəlbini xəbər verəcək. Bunu da Əbu Nuim Hilyədə gətirir. İbnül Qayyim Rahimullah deyir ki, Dərd və Dəva kitabında, deyir, sənin dilin deyir, dil çox mühümdür, qardaşlar, fikir verin, bütün alimlər, Rabbani alimlər dilə işarə çəkirlər. Qəlb mühümdür və qəlbdə olan biz bilmirik də düzdür və dil o qəlbdə oranı üzə çıxarır. Deyir ki, sənin dilin necə ki qazanlarda olanın həqiqətini bilir, yəni sən qazanda nə isə varsa, onun həqiqətini dilin vasitəsilə bilirsən, onun dadını və s. tamını dilin vasitəsilə bilirsən və eləcə də qarşındakı bir adamın, başqa bir adamın qəlbini onun dili ilə deyirsən, bilirsən. Onun dili ilə onun qəlbində olanı bilirsən.
onun qəlbində olanı onun dili ilə sən deyir dadırsan. Necə ki qazanda olanı öz dilinlə dadırsan. Əvvəldə nə dedik? Qəlblər sinələrdə olan bir qazan kimidir. Ocağın üstündə olan qazanı götürürsən qaşıqla və dadına baxırsan, öz dilinlə bilirsən. Qarşındakının da qəlbi bir qazan kimidir. Onun qaşığı onun dilidir. O qəlbində olanı çömçəklə sanki çıxardır. Qəlbdə də nə varsa, qazanda nətərdir? Qazan özündə olanı ancaq çıxara bilər də çölə. Qazanda olmayan bir şey, başqa bir fərqli bir şey çıxmaz ki üzə, düzdür? Qazanda nə var? O çıxar. Nə tökərsən aşına, o da çıxar qaşığına. Və eyni misal, qəlbə də nə tökərsənsə, o çıxır üzə. Bəs hardan çıxır? Dildən. Dildən çıxır üzə. Dil nədir? Həmən o qazandakı qaşıq məsəlindədir. Ona görə deyir, sən onun qəlbini neysən, onun dili ilə sanki dadırsan, bilirsən onun qəlbində nə var.